daha salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin bugünə olan son buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Xankəndi-Laçın yolunda sülh məramlıların avtomobillərinin hərəkətinə növbəti dəfə şərait yaradıldı. Müdafiə Naziri Zakir Həsənov bir neçə hərbi hissənin döyüş hazırlığını yoxladı. 2022-ci il ixrac və xarici ticarət baxımından rekord il kimi yadda qaldı. İqtisadiyyat Naziri Mikayıl Cabbarov. Avropanın enerji təhlükəsizliyində Azərbaycanın payı artır. Təfərrüatlar İTV Xəbərdə. Paytaxtda çox mərtəbəli yaşayış binasında güclü partlayış baş verdi. Ölən və xəsarət alanlar var. İndi isə daha ətraflı. Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanın ictimai-siyasi həyatında uzun müddətli səmərəli fəaliyyətinə görə Əli Əhmədoğlu Məsimli Şöhrət Ordeni ilə təltif edilib. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası artıq 22 gündür davam edir. Aksiya ilə bağlı ən son məlumatları almaq üçün hadisə yerində olan əməkdaşımız Rəqsanə Nəzirovaya bağlanırıq. Salam Rəqsanə, buyurun, söz sizdədir. Axşamınız xeyir olsun Murad. Bəli, yenilikdən başlayayım ki, Laçın-Xankəndi yolunda indiyə dək 8 avtomobil, onların arasında yük avtomobilləri və minik avtomobilləri, həmçinin hərbi və polis maşınları olmaqla hər iki istiqamətdə, Laçın eləcə də Xankəndi istiqamətində tam maneəsiz şəkildə hərəkət ediblər. Aksiyaya gəldikdə isə gördüyünüz kimi yüksək əhval ruhiyyə ilə aksiyamız davam edir. Biz bayram günlərini də burada keçiririk və haqlı mübarizəmizi sona qədər də davam etdirəcəyik. İndi isə istəyirəm ki, aksiyanın başladığı günlərindən bəri burada iştirak edən könüllülərə və aksiyacılara yaxınlaşaq və onların təəssüratlarını öyrənək. Hər vaxtınız xeyir olsun, özünüz təqdim edin. Hər vaxtınız xeyir olsun, Yusif Vəliyev, Azərbaycan Könül Təşkilatları İtifaqının sədri. Necə edin ki, bu aksiyanın birinci günü artıq 22-ci gündür ki, biz buradayıq könüllərimizlə, gənclərimizlə, ekoaktivistlərimizlə. Əhval-ruhiyyəmiz ilk gün kimi yüksəkdir və hər gündə enerjimiz, inamımız daha da artıb. Biz öz mövqeyimizdə ısrarlıyıq və sona kimi də buradayıq. Yəni, mövqeyimiz, tələbimiz yerinə yetirilənə kimi Azərbaycan gəncliyi olaraq biz buradayıq. Çox sağ olun, təşəkkür edirəm. Bəli, 22 gündür ki, biz burada Qarabağda faydalı qazıntıların qanunsuz istismarına qarşı aksiya keçiririk və bizim tələbimiz də, monitoring tələbimiz yerinə yetirilməyənə dək biz buradayıq. İTV xəbəri izləməyi unutmayın. Aksiya ilə bağlı hər yenilik baş verdikcə biz sizə öz xəbər buraxılaşlarımızda, eləcə də sosial şəbəkə hesablarımızda çatdırmağa çalışacaq. Təşəkkür edirik Rəqsanə sizə və müsahibinizə. Davam edirik. Müdafiə Naziri Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti quru qoşunlarının tank və artilleriya hərbi hissələrində olub. Hərbi hissələrin silahlanmasında olan tank və artilleriya qurğularına baxış keçirilib, döyüş heyətlərinin nəzəri və praktiki bilikləri, habelə döyüş hazırlığı yoxlanılıb. Müdafiə Naziri hərbi hissənin simulyasiya mərkəzinin tədris maddi bazası ilə tanış olub. Müvafiq göstərişlər verdikdən sonra hərbi hava qüvvələrinin pilotsuz uçuş aparatlarına baxış keçirib, onların texniki vəziyyəti ilə maraqlanıb, heyətlərin hazırlıq səviyyəsini yoxlayıb. Müdafiə Naziri ziyarət etdiyi hərbi hissələrin şəxsi heyətinin hazırlığını yüksək qiymətləndirib və döyüş hazırlığında fərqlənən bir qrup hərbi qulluqçuya qiymətli hədiyələr təqdim edib. İTV Xəbərə baxırsınız. 2022-ci ildə neft və qaz qiymətlərinin yüksək olmasına baxmayaraq dövlət büdcəsinin gəlirlərində neft-qaz gəlirləri ilə qeyri-neft-qaz gəlirləri təxminən bərabər olub. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov İctimai Televiziyaya ekskluziv müsahibəsində bildirib. Nazir həmçinin ixrac coğrafiyasının genişləndirilməsi haqqında da məlumat verib. Son illərdə ilk dəfə olaraq iqtisadiyyatımızın lokomotivi olan Sukar şirkəti tərəfindən dividend ödənişləri həyata keçirilib. 2022-ci ildə eyni hal ABB bankına aidiyyətdə qeyd etmək olar. Orada
ənənəvi xarakter daşıyır. Bu bir sıra digər müəssisələrimiz, Xəzər Dəniz Gəmiçiliyi, Azərqold müəssisəsi, digər müəssisələrimiz maliyyə nəticələrinin yaxşılaşdırılması ilə yanaşı fəaliyyət istiqamətlərinin genişləndirilməsini qeyd etmək vacibdir. Burada istər Azərbaycan Dəmir Yolları, istər Azal şirkəti, istər Xəzər Dəniz Gəmiçiliyi şirkəti ölkəmiz üzərindən tranzitin və yük nəqliyyatı həcmlərinin daşınmasının artımını nəzərə alaraq bunu öz maliyyə iqtisadi göstəricilərində bir üzə verir və təbii olaraq həmçində ölkəmizə daşınan turistlərin sayında da bu özünü bir üzə verir. Bunun növbəti bir nəticəsini qeyd etdiyimiz kimi ölkə iqtisadiyyatının inteqrasiyasında dünya iqtisadiyyatına daha sıx inteqrasiyasında görürük. Belə ki, 2022-ci il Azərbaycan üçün ixrac və ümumilikdə ticarət dövriyyəsi, xarici ticarət dövriyyəsi nöqteyi nəzərindən rekord bir ildir. Bizim ixracımızın həcmi biz proqnozlaşdırırıq ki, 38-39 milyard dollar civarında olacaqdır və prinsip etibarilə 11 ayda bu 36 milyard dollar təşkil edibdir. Bu da Azərbaycanın, yenə də qeyd etdiyim kimi, iqtisadi tarixində olan ən yüksək göstəricidir. Qeyri-neft ixracı ilk dəfə olaraq yenə də tarixdə 3 milyard dollar məbləğini ötəcək. Sualınız pandemiyaya istinadla başladı. Onu qeyd etmək istəyirəm ki, pandemiyadan öncə 2019-cu ildə bizim ən yüksək qeyd alınmış qeyri-neft ixracı göstəricisi 1,9 milyard dollar idi. Yəni, hətta pandemiya dövründə ona görə bu göstəricinin belə əhəmiyyətli dərəcədə artması bir tərəfdən ölkənin sənaye potensialının, qeyri-neft sənaye potensialının sürətlə artmasını, digər tərəfdən ənənəvi və yeni bazarlara çıxışı göstərir. Artıq biz 100 ölkədən çox ölkəyə məhsullarımızı ixrac edirik. Bu il, məsəl üçün, qeyri-ənənəvi olan Peru, Tunis kimi dövlətlərdə hətta bizim ənənəvi ixrac coğrafiyasına əlavə edilibdir. Bu da ölkədə istehsal olunan məhsulların rəqabət qabiliyyəti ilə izah olunur. Təbii olaraq biz bu nəticələri həmçin iş yerlərinin sayının artırılmasında da görürük və müşahidə edirik. Çünki daha çox iqtisadi fəallıq, daha çox iş yeri deməkdir. Xatırlayarsınız ki, 2019-cu ilin yanvarından bizim əmək bazarında şəffaflığın artırılmasına yönəlmiş geniş islahatlar paketi həyata keçirilibdir. Xüsusi vergi güzəştləri tətbiq edilibdir. İldə 70 min orta hesabla götürsə, bu 4 il ərzində ildə 70 min yeni əmək müqaviləsi əlavə edilir. Yaqın ki, ədalətli olar ki, biz bütün bu fəaliyyətlərin nəticəsini dövlətin fiskal mədaxillərində, yəni gəlirlərində də görürük və əks etdirilir. Belə ki, ölkəmizin tarixində ilk dəfə olaraq dövlət vergi xidmətinin xətti ilə vergi yığımları 15 milyard manatdan çox təşkil edibdir. O cümlədən 8 milyard manat qeyri-neft sektoru gəlirlərinə aid edilir. O da sevindirici haldır ki, Dövlət Gömrük Komitəsi xətti ilə həmkarlarımızın davamlı islahat apardığı və həyata keçirdiyi siyasətlər nəticəsində illik proqnozdan 1 milyard manatdan çox əlavə yığımlar nəzərdə tutulubdur. Artıq Avropa İttifaqı ölkələrinə Azərbaycandan heyvan məşəli məhsulların ixracına başlanılıb. Bu isə xüsusi əhəmiyyət kəsb edir. Bunu Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli İctimai Televiziyaya ekskluziv müsahibəsində deyib. Bu ilin ərzində Azərbaycandan ilk dəfə olaraq heyvan dərilərinin və yunun Avropa İttifaqı ölkələrinə ixracı baş veribdir ki, bu da ölkə ərazisində artıq xüsusi təhlükəli heyvan mənşəli xəstəliklərin sabitliyi haqqında bir məlumat verir. Eyni zamanda biz keçən il ərzində ilk dəfə olaraq Azərbaycanda akvakulturalarda yetişdirilmiş balıqçılıq məhsullarının, eyni zamanda akvakulturada ərsə gəlmiş kürünün ixracı istiqamətində də
müəyyən işler görülübdür ki, inşallah gələn ildən itibarən artıq Azərbaycanın təbii sərvəti kimi olan yerlərdən məhsulların ixracı ilə yanaşı, həm də akvakulturalardan demək balıq kürüsünün də Avropa İttifaqı ölkələrinə ixracı həyata keçiriləcək. Heyvan mənşəli xəstəliklərlə mübarizə ilə bağlı ən əsas faktorlardan biri də xəstəliklərdən azad zonaların yaradılması və müxtəlif mənşəli, xüsusi təhlükəli xəstəliklərə qarşı mübarizə tədbirlərinin həyata keçirilməsidir. Belə ki, Azərbaycanda keçən il ərzində demək, xırda buyunuzlu heyvanların taunundan azad zona elan olunması ilə əlaqədar çox ətraflı işlər görülüb və bütün məlumatlar Ümumdünya Heyvan Sağlamlığı Təşkilatına təqdim olunub. Artıq gələn il bizim Respublikanın hesabatları dinləniləcək və ümid varıq ki, Azərbaycan regionda demək, ilk ölkə olacaqdır ki, xırda buyunuzlu heyvanların taunundan azad zona kimi elan olunacaq. Bu isə bizdə gələcəkdə həmin mənşəli heyvanların ixracının daha böyük areal əhatə eləməyinə imkan yaradacaqdır. Heyvan mənşəli məhsullarla bağlı eyni zamanda bizim Avropa İttifaqı ölkələri ilə arıçılıq ailələrində antibakterial preparatların tətbiqi ilə əlaqədar məsələlər üzərində də ətraflı işlər gedibdir. Bildiyiniz kimi, arı ailələrinin müxtəlif mənşəli xəstəliklərdən qorunması üçün onların müalicəsi və profilaktikası məqsədi ilə müxtəlif preparatlardan istifadə olunur və inkişaf etmiş ölkələrdə bilavasitə həmin preparatların tərkibində antibakterial preparatların olması məqsədə müvafiq sayılmır ki, belə ki, son məhsul kimi balın tərkibində də o özünü göstərmiş olur ki, bu da təbii ki, normadan icazə verilən həddən yuxarı olarsa, insan orqanizmi üçün antibiotika uyğunlaşma, öyrəşmə kimi bir xüsusiyyətlərə gətirib çıxarda bilər. Davam edirik. Paytaxtın Binəqədi rayonu Cavadxan küçəsində yerləşən çox mərtəbəli binada partlayış baş verib. Fövqəladə Hallar Nazirliyinin ilkin məlumatına görə, hadisə 18 mərtəbəli yaşayış binasının 18-ci mərtəbəsində qeydə alınıb. Partlayışın polis orqanlarında çalışan sürücü Məhəmməd Babayevə məxsus mənzildə baş verdiyi ehtimal olunur. Hadisə zamanı evdə olan Məhəmməd Babayev partlayışın gücündən binanın pəncərəsindən yerə düşərək həyatını itirib. Mənzil isə tamamilə yararsız vəziyyətə düşüb. Hadisənin qaz sızması səbəbindən baş verdiyi güman olunur. Faktla bağlı cinayət işi açılıb. Demək olar ki, bütün mənzillər partlayışın təsirindən tamamilə dağılmışdır. Eyni zamanda lift lərin qapıları sıradan çıxmışdır. Pilləkən qəfəslərində müəyyən çatlar əmələ gəlmişdir. Partlayış zamanı bir nəfər həlak olub, iki nəfər xəsarət almışdır. Hal-hazırda yəni Sokar Azərqaz İstihsalat Birinə aid olan məsələlərlə bağlı işlər yerinə yetirilib. Yəni binanın qaz təminatı tam dayandırılıb. Tam binada təhlükəsizlik qaydalarına tam əməl edildikdən sonra, tam bütün kəmərlər yoxlandıqdan sonra qazın bərpası Fövqəladə Hallar Nazirliyi ilə razılaşdıqdan sonra qazın bərpası təmin olunacaq. Rusiyanın miqrasiya qanunvericiliyinə dəyişikliklər bu ilin yanvarın 1-dən qüvvəyə minib. Ukrayna ilə müharibə səbəbindən Qərbin sərt sanksiyaları ilə üzləşən şimal qonşumuz miqrasiya siyasətinə yenidən baxmaq qərarına gəlib. Daha ətraflı sıradakı süjetdə. Rusiyada yanvar ayının 1-dən qüvvəyə minən miqrasiya haqqında yeni qanunvericiliyə görə ölkəyə vizasız gələn əcnəbilərin qeydiyyatı sadələşdirilib. Belə ki, indiyə kimi Daxili İşlər Nazirliyi tərəfindən aparılan sənədləşmə prosesi artıq vahid pəncərə sisteminin tətbiq olunduğu çoxfunksiyalı pasport-viza xidmətləri mərkəzlərində həyata keçiriləcək. Miqrasiya haqqında Rusiya qanunvericiliyinə dəyişikliklər bununla bitmir. Belə ki, əcnəbilərin işləmək üçün aldığı icazə kağızı, patentin əldə edilməsi qaydalarında da yeniliklər tətbiq olunub. Əvvəllər belə bir problem vardı. Rusiyaya iş ardınca gələn əcnəbilər, sərhədi keçən zaman səfərlərinin məqsədini mütləq bəyan etməli idilər.
Eğer harici vətəndaş sərhədi keçən zaman iş məqsədiylə gəldiyini bəyan etməsəydi, o patent ala bilməzdi. Bunun üçün sərhədi keçib bir də yenidən Rusiya ərazisinə daxil olmalıydı. İndi isə sərhədi yenidən keçməyə ehtiyac qalmır. Xarici vətəndaşın səfərinin məqsədini elan etməsindən asılı olmayaraq, Rusiyada patent alması mümkün olacaq. Mütəxəssislərin fikrincə, miqrasiya qanunvericiliyinə edilən dəyişikliklər xüsusilə MDB ölkələrindən olan əmək miqrantlarına özlərini daha rahat hiss etməyə imkan verir. O ki, qaldı, demək, vizasız gələn, yəni burada Azərbaycan vətəndaşları da bura aiddirlər. Onlardan əsas dəyişikliklərdən biri odur ki, Rusiya işləmək üçün gələn, yəni patent alan xarici vətəndaşların uşaqlarının qeydiyyatı valideynlərinin patentlərinin müddəti qədər artırılacaqdır. Əvvəllər bu problem idi uşaqların məktəbləri ilə bağlı. Ancaq indi, yəni yanvarın birindən bu dəyişiklik qüvvəyə minəcəkdir. Əvvəllər qeydiyyata düşmək üçün və ya digər sənədi əldə etmək üçün bir neçə idarəyə başvurmaq lazım gəlirdi. İndi isə o daha da asanlaşıb və eyni gündə, eyni məkanda bütün sənəd işlərinizi yerinə yetirmək mümkündür. Rusiyaya iş dalınca gələn əcnəbilər üçün miqrasiya qanunvericiliyinə edilən dəyişikliklərdə yaxşı xəbərlərlə yanaşı xoşa gəlməz məqamlar da var. Belə ki, yeni qanuna görə xarici vətəndaşlara işləmək icazəsi üçün verilən patentin qiyməti artırılıb. Əgər Moskvada 2022-ci ildə patentin aylıq ödənişinin qiyməti 5900 rubl isə, bu il yanvarın 1-dən 6600 rubl olacaq. Rəsmi statistikaya görə, ötən ildə Rusiyaya miqrant axını artmaqda davam edib. 2022-ci ilin yalnız 2 rübü üçün 4 milyondan çox əcnəbi qeydiyyatdan keçib ki, onun da 3 milyonu işləmək üçün gəldiyini bəyan edib. Bu isə bütün uçot dövrü üçün rekord rüblük göstərici hesab olunur. Ekspertlər bunu həm də xarici əmək miqrantlarının səfərbərlik kateqoriyasına düşməməsi faktı ilə izah edirlər. Rusiya 2023-cü ildə ölkəyə təxminən 124 min xarici əmək miqrantını cəlb etməyi planlaşdırır. Bu barədə Rusiya Federasiyası hökumətinin müvafiq fərmanı da mövcuddur. Fərmana əsasən əcnəbilərin ən çox tikinti, inşaat, dağ, mədən, iri və kiçik sənaye müəssisələrində işçi ixtisasları üzrə cəlb edilməsi nəzərdə tutulur. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva. Ukraynanın paytaxtı Kiyev növbəti dəfə Rusiya ordusunun hücumuna məruz qalıb. Səlahiyyətlilər paytaxt üzərində 22 dronun vurulduğunu bildiriblər. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı 11 istiqamətdə hücumun dəf edildiyini, Baxmut istiqamətində isə döyüşlərin davam etdiyini bildirib. Rusiya Müdafiə Nazirliyi isə ötən gün ərzində Ukraynaya məxsus canlı qüvvə və hərbi texnikanın cəmləşdiyi 102 ərazinin vurulması barədə məlumat yayıb. Və sonda, Kaliforniya ştatında çaylarda və su anbarlarında suyun səviyyəsi kəskin artıb. Buna son günlər aramsız yağan qar və yağış suları səbəb olub. Bəzi su bəndləri dağılıb, magistral yollarda hərəkət dayanıb. Bir sıra yaşayış məntəqələrinin sakinlərinə təxliyə ilə bağlı xəbərdarlıq edilib. Qeyd edək ki, ştat ərazisində 33 min insanın işıqsız qaldığı bildirilir. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bugünə bu qədər. Sağ olun, salamat qalın.